Aprel ayının 30-unda Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin baxış keçirdiyi Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin Gəmi İnşası və Təmiri Mərkəzində inşa edilmiş S-205 nömrəli tufan tipli sərhəd gözətçi gəmisi may ayının 10-unda Xəzər dənizinə endirilib və xidməti döyüş fəaliyyətinə başlayıb. Xəzər dənizində sərhəd təhlükəsizliyinin təmin edilməsi, neft-qaz hasilatı və daşınması infrastrukturunun etibarlı mühafizəsinin təşkili üzrə mühüm vəzifələri yerinə yetirən Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin xidməti döyüş imkanlarının gücləndirilməsi böyük əhəmiyyət kəsb edir. Bu tədbirin Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin yaradıcısı, Azərbaycan Sərhəd Mühafizəsi Strategiyasının müəllifi Dahi Öndər Heydər Əliyevin 95 illik yubileyinə təsadüf etməsi bu günü daha da əlamətdir edir. Heydər Əliyev dövlətçiliyinə hər zaman sadiq olan Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Ali Baş Komandanlığı altında hər bir döyüş tapşırığını böyük şərəflə yerinə yetirməyə hazır olan Azərbaycan sərhədçiləri tərəfindən yeni sərhəd gözətçi gəmisinin xidməti döyüş fəaliyyətinə başlaması böyük ruh yüksəkliyi ilə qarşılanıb. Cəbir Məmmədov, Səs TV.